Santa Fe'dən hər kəs salam. Dünən gecə gəlib çatmışıq bura və bu gün bacardığımız qədər şəhəri gəzəcəyik. 2 gecəlik götürmüşdük. Dünən gecə çatdığıma görə bir dənə full gün bu günümüz var. Gedək görək nə qədər gəzə bilirik buranı. Burada çox görməli yerlər var, keçən yerlər var görək. Bura bu tərəfin ən turistik yerlərindən biridir və bura gələn hamı deyir ki, həddindən artıq çox kəşf olunmalı yerlər var burada. Görək nə qədərinə çata bilirik. Bunlar niyə bu gündədir? Bacalıqlar. Yaşdan. Yaşdan üstünlüyü qalır. Burada evlərin forması da qəribədir. Standart Amerikan evlərinə oxşamır. Məhəlləyə oxşayır. Və qəşəng bir ab-hava verir ümumiyyətlə şəhər. Neçənci evdə artıq görürük ki, bibar qurudurlar. Bir də ümumiyyətlə bura ətrafı səhra olsa da, hər yerdən quş səsi gəlir. Səhər yuxudan oyanandan dayanmır. Onun deyəsiydi. Səhər yuxudan ayılırsan quşların səsindən. Nahar üçün bu restorana gəldik, Cafe Pascuals. Amerikada bir iş yoldaşım, buranı dəhşət çox təriflədi. Gedək görək yer var. Şansımız gətirdi, restorana girən kimi bir yer boşaldı və biz otura bildik. Xoşbəxt biz. Yeməklər də sifariş vermişik. Heç vaxt adını eşitmədiyim yeməklər idi, onsuz da. Mən də baxa-baxa qaldım, o sosu seçdi. Bu nə dadıydı belə? Sərtli olmağına, amma dadı mükəmməldir. Lavandadır orada, bayağı qəşəng imiş. Hər getdiyim bölgədə yerli bir pivə yoxlayıram. Fərqli dadı var ha. Sevdim. Yarım qaldı. Tadam. Yeməklərin çoxu Meksika yeməkləri idi. İlk dəfə dadırdıq çoxunu. Amma ona baxmayaraq həqiqətən də sevdim bəzi. Məsələn, dadları çox xoşuma gəldi. Mənim yeməyimdəki dadların hamısı qəşəng idi. Mustafa'da nə idi? Tortilla idi o. Nədir belə yumru qoyuları? Yuxa. Yuxadı onda da evəcər idi. Amma ümumi olaraq içkiləri və yeməkləri xoşuma gəldi. Öz adıma. Sácame a bailar, que yo tengo pena y quiero vacilar. Oye, morenita, sácame a bailar, que yo tengo pena y quiero vacilar. Contigo, contigo y con nadie más. Contigo, contigo y con nadie más. Biraz da burada qalsaq, günü elə maşınlara baxa-baxa yekunlaşdıracağıq. Necə getməyək? Qəşəngdilər axı, adam gedə də bildirir. Həqiqətən də çox gözəldirlər. Bizə parkın ətrafı hər yerdə doldu. Hamısı da bir-birindən gözəl. Belə yumru əhatə alıblar, bütün hamısı plastik maşınlardır. La ballena, brasilera canta a capela. Dime en portugués todo lo que quieras. Yo te llego en cualquier manera. Semi-automatic, shoot my shot in verse until I had it. Santa Fe'də ictimai nəqliyyat ucuzdur. Günlük gediş $2-dır və yaxud da bir dəfəyə $1 verib gedə bilərik. Amma onsuz da biz yeyib gələcəyimizə $2 olacağına başdan aldım ki, günlük bəlkə başqa yerə də gedərik. Santa Fe'də görməli yerlər dedikdə ən başda gələn yerlərdən biri də Mio Wolf'dur. Bildiyiniz şey Mio Wolf.
İndi ora gəlmişik, düzdür, bilet almamışıq başdan. Gedək görək bilet varmı? Buranın hekayəsini çox sevirəm. Mia Wolf 2008-ci ildə Santa Fe-də bir qrup sənətkarın bir araya gəlib depoda sərgi təşkil etməsi ilə başlayıb. Daha sonra bu sərgilər maraq çəkdikcə daha böyük və qalıcı yer axtarışına düşüblər. Amma layihə çox böyük olduğu üçün maddi dəstək tapmaq da bir o qədər çətin olur. Çox dəli bir yerdir bura. Sonda bir neçə yerlinin və Game of Thrones-un yazarı George Martinin də dəstəyi ilə 2016-cı ildə bura, yəni House of Eternal Return açılışını edir. Mia Wolf ənənəvi incəsənət muzeylərindən fərqli olaraq ziyarətçilərə interaktiv təcrübə verməyə hədəfləyir. Yəni burada əsərlərə toxunmaq və onun bir parçası olmaq imkanı var. Buradan düşməyəm sən? Düşməyəmlə də burası sıxacam onu bilmirəm. Dişinə düşürsən aşağı. Oy. Pilləkəndən düşməyə çalışır stayla. Kesiyorlar, burada da yer var. Böyle. Buranın en sevdiğim otaqlarından biri. Buyurun. Oturun çaydan, tortdan, balamız olun. Teşekkürler. Qapıda görünsə var. Şkaf. Yaxşı. O kitab şkafı açılana oxşayır. Bir-birinə bağlı gizli otaqlar, koridorlar və fantastik dünyalar insanın xəyal gücünü və kəşf etmə duyğularını canlandırmaq üçün dizayn edilir. Bir sözlə Mia Wolf incəsənətin sərhədlərinin nə qədər zorlandığını görə biləcəyiniz unikal yerlərdəndir. Sənət əsərini düzəltməyə çalışırsan? Necə idi fikirlərin? Taze-taze küləyə qarşı duraq. Bəlkə səsimiz daha yaxşı eşidilir, hə? Hə. İçəri çox dəlixana idi. Dəlixana belə ki, çox maraqlı eləmişdilər. Labirint kimi bir şey idi. Gedirdin, qarşına fərqli şeylər çıxırdı. Gedirdin, oranı aşırdın. Belə Birinci girəndə biraz şey oldu ki, bu nədir yəni evin içində? Düşmədik də, nədir? Evdir sadəcə. Evin içinə girsən, sonra birinci elə xaldinqin qapısını açandan sonra Dünyaya açılır da. soyuducudan otağa keçdi, ondan sonra gördü konsepsiya başqaymış burada. Labirint kimi harda nə gəldi bilmirsən, harda nə çıxacağını bilmirsən. Maraqlı idi, bayağı xoşuma gəldi. Fərqli təcrübə idi, heç vaxt belə bir yerə getməmişdim. Bakıda var, nə idi oyunların adı? Bilmirəm. Astral idi desən, hə. Orada da otaqlar falan var belə, amma bu çox başqa bir şeydir. Oramda biraz oyundu da, qorxuldu missiyalar falan. Burada da bu arada oyunlar var idi, missiyalar falan var idi, amma çox ingilis dilində idi və ümumiyyətlə təmiz başını buraxmışdıq deyə tutanmadı. Maraqlı təcrübə idi. Gəlmiyorlar.